Salam. Hörmətli vətənlərim Azərbaycanlılar, sizi bir daha salamlayıram. Kameraya yaxın oturun, qulaqlarınızı da yaxşı açın. İndi sizinlə biz Azərbaycan vətəndaşlarının, Azərbaycan deputatlarının hansı korrupsiya ilə məşğul olduqları və onların hansı mülklərinin olduqlarını yenidən Habib Muntazir tərəfindən araşdırılıb və mən bunu e, canlı yayım vasitəsilə Azərbaycan xalqına çatdırmaq istəyirəm ki, e, sizin, məhz sizin Azərbaycan xalqı, Azərbaycan vətəndaşları, soydaşlarım, Azərbaycanı tərk edənlər, Azərbaycanda yaşayanlar, məhz sizin mal-mülkünüzü Bu xainlər, bu satqınlar, bu Əlipaşayevlər sülaləsinin tulaları, Qənrirə Paşayeva kimi ə, satqın, vətən xayini, Azərbaycanın düşməni necə talan edirlər? Ə, bu yaxınlarda bir Qənrirə Paşayevanın şəkli ilə bilirsiniz ki, mən Qənrirə Paşayevanı ə, Aşpada, Strasburq şəhərindən neçə dəfə tutmuşam və ə, onun Ə, üzünə demişəm ki, ə, sən çox alçaq bir qadınsan, sən satqınsan, sən yalançısan, sən Azərbaycan xalqının düşmənisən, Qarağaq'dan istifadə edirsən, Xocalı'dan istifadə edirsən. Necə ki bu gün Fuad Muradov kimi xəyanətkar diasporanın başına qoyulmuş alçaq Qərirəpaşayeva hələ deyirdi ki, o ərə getməyəcək, Qarağaq alınmasa Heydər Əliyevin qəbrinin üstündə ə neçə dəfə andışmışdı ki, Heydər Əliyev xortduyub yenidən dünyaya gəlməyincən o ərə getməyəcək və Qənirə Paşayeva'nın eee əri elə Heydər Əliyev olacaq. Nə fərqi var ay Qənirə Paşayeva? Sən onsuz da satqınsan, xəyanətkarsan, burada sənin mal-mülkünün siyahısı var. Ha, onu deyəcəm. Balaca Heydər ilə evlən, onsuz da o da xəstədir deyirlər. Elə ikiniz də xəstə olarsınız, bir-birinizə yaxşı ə, rahat olarsınız. Ə, Həbib Müntəzirdən mənə ə, mesaj gəldi. İndicə təşəkkür edirəm Həbib. Ə, canlı yayımdıyam. Gördüm ə, qardaşının ə, ə, da ə, bizneslərindən yazmısan. Ə, artıq mən ə, artıq mən hazıram. Hüseyn Paşayev ə, iqtisadiyyat nazirliyində yüksək vəzifə tutur. Qanrar Paşayevanın qardaşı İlham Əliyev Donqlisi xəyanətkar satqın şizofrenik, debil, e, onu e, fərqli fərqlənmə, e, guya vətənə xidmətdə medallar da təltif edib onun. Hə, onu da deyəcəm. Yəni Qanrada Paşayeva artıq artistliyini, nə bilim, gedib Somalida ac uşaqlara e, pul yedirtməkləri, e, guya ac uşaqların, ac somalilərin qarnını doyurması, sonra da ə e, gedib, nə bilim, Turan dövləti qurur, sonra e, Türkiyə televiziyalarında hər hansı bir öz qohumudur, əqrabasıdır, tanışıdır, Ermənnini çıxarıb sındırması, İlham Əliyev də öyrənmişdi də qənirdən başının yanı sındırıldığı kimi, bunlar Erməni sındırırlar, ancaq kamera qarşısında bir namus Ermənilər də bu şərəfsizlər, bu binamuslar Azərbaycanı talan etdiklərinə görə çıxıb e, Laçında, Kəlbəcərdə, Şuşada Ə, xan kəndində yallı gedirlər. Bunlarda televizya qarşısında erməni sındırırlar. Sonra da ermənləri gətirib Bakını, Gəncəni gəzdirlər. Ermənlərin atasının, anasının qəbrini ziyarət ettirirlər. Onların hansı evləri Bakıda qoyub getdiklərini ziyarət ettirirlər və adlarını da qoyublar vətənpərvər bizlərə də damğa yapmaqla ə, məşğul olurlar. Çünki şərəfsizdirlər. Heydər Əliyev şərəfsizin sülaləsi, bunların şərəfsiz sülalələrini eh hakimiyətə gətirib bir yerdə ölkəmizi talan edirlər. Bu Qərrəpaşayevə deyilən Azərbaycan xalqı və Qərrəpaşayevin timsalında minlərlə, bəlkə də 10 minlərlə xain Azərbaycanlı sizin mal-mülkünüzü talan edirlər. Siz isə dünən haqqını istəyən 2-3 dənə feministin üstünə düşmüsünüz. Tay bilmirsiniz nə iniyəsi? Onu da yaradan həmin bu xain İlham Əliyevin DTX-sı, -si, Qənrirəpaşayeva kimi satqınların yaratdığı şəraitdir Azərbaycandakı belə məsələlərlə, belə söhbətlərlə, belə mitinqlərlə əsas hədəflərdən Azərbaycan xalqını yayındırsınlar. Əsas hədəfdə neftin 30 ə, avr, ə, dollara düşməsidir. Çünki İlham Əliyev deyilən sülaləsi Heydər Əliyev Azərbaycanda iqtisadiyyat qurmuyub. Neftin alverilən qazanılan pul üzərindən büdcə doldururlar, dolduracaqlar da və artıq o hesab bağlanır. İndi görək bu e, xain İlham Əliyev Dubayda e, aldığı mülkləri, Panama-ya yatırdığı, nə bilim Londona, dünyanın başqa ölkələrinə yatırdığı var dövləti satıb və ora yatırdığı investisiyadan qazandığı pullarla Azərbaycan xalqının pensiyasını verə biləcəkmi? Cəngər Paşaevanın Azərbaycan da və xarici də olan mülklərinin siyasətini Həbib Müntəzir hazırlayıb indi mənə mesaj göndərdi ki, ikinci e, statusu paylaşıb onun qardaşı ilə bağlı onu da deyəcəm. Onunla da bağlı canlı yayım edəcəm. Xahiş edirəm canlı yayımımızı paylaşın. Malı mülkü talan olan, e, əgər e, bunun e, bunun əziyyətini çəkirsə Azərbaycan xalqı bilsinlər ki, Azərbaycanlılar Kim və necə onların malını, mülkünü talan edir. Bax bunu. Şərhlərinizi də yazın. Qanrarpaşayevanın qabırğasına döşyək, satqınlığını ona sübut edək və demişdi ki, əgər onun mülklərini, biznesini Azərbaycanda tapan olarsa, ə, onun ə, ona bağışlayar o malı, mülkü. Buyur. Bax bunların hamısını dediyim yerləri axtarış edib Azərbaycan polisi, Azərbaycan prokurorluğu əgər Qanrarə kimi satqınlarla əl bir değillərsə çıxartsınlar ortalığa. İlham Əliyev, eşidirsən? Qanrarə Paşayevanın sənin onun qardaşını yük yüksək vəzifəyə təyin etdiyin və medallar verdiyin qardaşının malı mülkü. Baçıda Nəsimi rayon Salatın Əskərov küçəsində 156 nömrəli evdə şəxsi mənzili. Xahiş edirəm canlı yayımımızı paylaşın. Azərbaycan xalqı Bilsin ki onun malı mülkü necə tal talan olunur. Qanrarpaşayeva kimi mələk özün göstərən xain, satqın, xəyanətkar qadın ha, necə talan edir Azərbaycanın malını, mülkünü, sizin malınızı, mülkünüzü və sizə də üzünüzə at kimi kişnəyərək deyir ki, tapsanız verəcəm sizə. Bizə lazım deyil. Gözün çıxsın. Haramın olsun qanına bulanasan apar ver Azərbaycan xalqının e, kasıb e, kütləsinə ya Azərbaycanın büdcəsinə, büdcəmizə. Neftin qiyməti düşür, yığın büdcəyə bu pulları pensiyalar verilsin, şəhid ailələrinə pulları verilsin. Badamdad, Masazır, Şamaxı, Mehdabad, dəbdəbəli villalar. Badamdadda, Masazırda, Şamaxıda, Mehdabadda kristal Abşeron yaşayış kompleksində mənzillər. Sumqayıtda Qurt dərəsi bağlarında böyük bağ, yani böyük bağları var. Khudat meşəsində böyük ferması var. Khudat meşəsində. Siyazəndə quşçuluq fabriki. Qubada xüsusi sort tinkoza ağacları sahəsi, yani meşəsi var. Tinkoza ağacı bilirsiniz də o palıt rəngdə olur və belə biraz uzunsu uzunvari. E, o sort goz gozlara tink deyirlər. E, sonra e, bu yadınızdadır Abdurrahman Vəzirov Qarabağda goz ağacları əkirdi. Deyirdi ki, e, mənim dedəm də goz ağacları əkirdi. Onun gozlarını yediniz, indi mən goz ağacı əkəcəm. Mənim də gozlarımı yeyəcəksiniz. Hə, elə danışırdı da Abdurrahman Vəzirov çox gənç yaşlarında Rusiyaya getmişdi. Füzuli'dən idi. Füzuli rayonunda doğulmuşdu. Qarabağda, bizim Cəbrayılda da bu günə qədər yadındadır. Yolların qırağında qoz ağacları əkirdi. İndi Qənrəpaşayeva qoz e, ağacları əkdirir Tink sortu ilə. Və Qubada alma bağları var bunun. Qubanın ağ alması Qənrərənin qırmızı almasıdır. Qusarda hektarlarla fındıq bağları. Xaçmazın Məqsudkənd ərazisində fındıq bağları, Tovuzda dəbdəbəli otel, Maştağada sovxoz deyilən yerdə hektarlarla parnikləri, Sabirabadda qarpız sahəsi. Bəlkə Pəna Hüseynovla əlbərsiniz o qarpız sahəsində. Yəqin o o vaqtlar qarpız sahələrini devr elədi Qənirəpaşayevaya. Pəna Hüseynov baş nazir olduğum vaxtda Qənirəni necə tanıyırdı? Ona cavab ver cəməata. Aypanov Hüseynov, qarpız məsələsi eyni şeyisiniz və e, ona görə deyirəm. Pəna Hüseynov da eynidir, qənrəsi də hamısı bir zibildilər. Ha, Tovuzda dəbdəbəli otel, Maşdağda safxozda hektarlarla parnikləri Sabirabadda qarpız e, sahələri yəqin Pəna Hüseynovla əlb-erdir. Zirədə parniklər, yəni parnik dedikdə istixana da, eee e, bu da e, pulsuz qaz dağıtmaq söhbətidir. Yəni bilirsiniz də, bunlar hamısı qazın o e, e, sayğacına pul vermirlər. Qazı açırlar. Kişinin qızı deputatdır, Heydər Əliyevin köləsidir, İlham Əliyevin dəstəkcəsidir, Mehriban Əliyevanın ayaq altında yatanıdır. Bunlar hamısı bir zibildilər də, bir zibildilər. Bunların hamısını biz it kimi birdən devirməliyik. İtdilər, it. Azərbaycan xalqının düşmənləridilər. Hə, pərliklərə bilirsiniz ki, ə e, istixanalara qaz çəkilir və o qazı da bunlar hamısı xəyanətkarlar Hacıbalanın var idi orada deyəsən binədə indi də bunun da var. Hə, Səlyanın Xələs kəndində üzüm e, bağları. Sonra Bakının Mehdabat kəndində e, ferması var. E, Sumqayıt Texnologiya Parkı ilə üzbə-üz zavodu var. Xudat istiqamətində hektarlarla uxudat istiqamətində gedəndə hektarlarla qilas bağları var. Əcəmi metrosunun çıxışında obyektləri nəcədənədir bilməyə oğlu Qərrəpaşayevə. Həbib Müntəzirə gör bir 1-2 obyekt verə bilirsən. Onsuz da yazığı qaçqındır. Gəlib Almaniyaya sığıb gələ bilən gələn deyr. Çünki İlham Əliyevin quldurları onun başını yeyər. Elə hesabına keçirərsən ayda bir 10.000 dollar. Yazıq o da bir gün görər. Veten üçün canını koyur gece gündüz işteyr. Ha senin kimi hain, satkın değil. De, Turan Muran devleti kurasan, yalandan hakkı saba basasan. Şerhlerinizi yazmayı unutmayın. Sizden artık derecede de ederim. Ha Sumgait'te Turan restoranlar şebekesine kırışalık eliyir. Ha bu reketmiş de ye. ve Heydar Aliyev'in KGB generalının tulası oldu elbette reketliği de başaracak. Kırışa. Do kırışalıq elleyen dostlar, bir fikir verin görək bu qərarı hardan çıxdı belə bu kırışalıq eləyir. Hə? Qanira Paşayeva. Sumqayıt Novxanı binəqədi e, marşrutunda 985 avtobus xətti. Hə, bunundur. 985 avtobus xətti var da, yəqin bilirsiniz ki. Hə, sizdən artıq dərəcədə xahiş edirəm canlı yayımımızı çoxlu paylaşın ki, baxanlar çox olsun. Görsünlər ki, kəni rə kimi satqın özünü mələk kimi göstərən xəyanətkar nələrlə məşğuldur. Ə, ələtdən Şirvan tərəfə ə, Şirvan kanalında balıq gölü. Bunun balıq gölü də var. Balıq yer, bunun balıqdan xoşu gəlir. Bəlkə Hafiz Haciyevlə əlaqəm var bu balıq məsələsində. O idi axı balıq naziri. Dir onunla bir məsləhətləşin görün. Hafiz Haciyevin bundan xəbəri var yoxsa yoxdur. Hafiz Eşidirsən, bununla xəbərim var ya yoxdur. Monopoliya keçirib Qanrarpaşayeva, sənin balıq biznesin. Nə nə məsələdir? Bəlkə əlbirsiniz. Ha, yəqin bu balıqların kürüsüymüş. Ya Qanrarpaşayeva çəmədanlarda Səməd Səmədovla, Səməd Seyidovdur, Səməd Səmədovdur, Seyidovdur, Səmədovdu. hansı idi? Molla Mollazadə ilə həmin o çaqqal Fuad Muradovla daşıyırdınız e, şeyə. E, Strasburg'a Aşpaya taşıyırdınız kürüleri. Kürü bir diplomatiyasını buradan kurmuştun ha. İlham Aliyev imkan vermişti ki Azerbaycan talan edin ama onun adı Strasburg'da pis Onu müdafiye edin ha. Arif Mehmetov belki diye onun haberi var belki o oydu oralarda sefir e, olan o vaklar. Ondan sonra aralandı bu hainlerden, satkınlardan. Türkiye, Gürcistan Montenegro, Malta biznesi varmış. Malta ilə məşğul özüməm, amma 1-2 jurnalistlə görüşmüşəm. Deyir ki, yani qorxullar adlarını deməyə, familiyalarını deməyə axtarış gedir. Maltadakı biznesin Türkiyədə yaşayan Azərbaycanlılar tapın çıxardın da ortalığa. Sonra mənə hamınız yazırsınız ki, Orduxan biz səni dəstəkləyirik. Düşün, Türkiyəlin canına jurnalistlər ilə əlaqə saxlayın, Gürcüstanda yaşayan Azərbaycanlılar tapın bu xainlərin var dövlətini. Ha, hə, Habibson statusunda yazmışdı ki Ə, artıq dərəcədə xahiş edirəm canlı yayımımızı paylaşın Azərbaycan xalqı sizin malınızın, mülkünüzün talan olunmasını siz bilməlisiniz. Siz küçələrə axşıb mallarınızı, mülklərinizi Qənrəpaşayev kimi, Paşayeva kimi satqınlardan, İlham Əliyev kimi xain, ə, Mehriban Əliyeva kimi satqınlardan tələb etməlisiniz. Budur sizin hakkınızdır. Benim hakkım değil. Ben sizin hakkınızı talep ederim. Allah bana bela versin eğer ben bundan bir menafe güdüremse. Facebook hesabımda çıkıp size çattırma istiyorum ki e, genre kimi satkın 30 ildi o parlamentte oturan Heydar Aliyev'in tulaları sizin malınızı mülkünüzü nece talan edirlər hara yatırırlar. Malta'da e, malı mülkü var. E, Montenegro'da malı mülkü var, Gürcüstanda malı mülkü var, Türkiyədə malı mülkü var. Bunun qardaşı bu Qənrirə Paşayevanın qardaşı 530 nəfər baxır indi bu dəqiqə bizə. 530-unuz da xahiş edirəm bu canlı yayımı paylaşın ki Azərbaycan xalqı görsün kimlər necə bu malı mülkü talan edir. Neftin qiyməti düşür. Acından Allah'a and olsun sizi qıracaq İlham Əliyev. Bu hayaletkar bir manat da harice yatırdığı puldan Azerbaycan'a getirmeyecek. Bu yalandan 560 milyon dolara e, manata 380 milyon e, e, avroya e, teyare almıştı Boeing. Onun neftinin gazının pulu ne, kerasinin pulu bunun ele harice yatırdığı malların puluna beraberdir. E, bunun kardeşi ə yüksək vəzifədədir. İqtisadiyyat Nazirliyində Hüseyn Paşayev, İlham Əliyev də ona çoxlu-çoxlu mal-mülk verib. Həbib Müntəzir yeni status paylaşıb. Bu qənərə Paşayevanın fırıldaqları ilə bağlı, mal-mülkü ilə bağlı və onun ailəsinin Ne e, varı dövləti ilə bağlı. A, boyunu yerə soxum. Bir dəfə ərə də getmədin, ərin də yoxdu, ərin qohum əqrəbəsi də yoxdu, övladların da yoxdu. Qəbrana apararsan bunun hamısını. Boyunu yerə soxum sənin. Azərbaycan xalqının şahidin, Qarabağa, Qarabağlıların qaçqınların malını, mülkünü dağıdirsiniz. Hə? Boyu bu yerə soxum sənin. Qənrəpaşayeva 603 nəfər baxır. Xahiş edirəm 603-ünüz də canlı yayımımızı paylaşın. İndi bu e, Azərbaycanın o at oynadan oğulları, qızları ki var ha, küçələrdə aksiya keçirəndə şərəfsizcəsinə qırı saçımı gəlib e, Nurlan Libre çəkib qoymuşdu o xain qadınları. Qənrə Paşayeva sizin malınızı, mülkünüzü dağıdır, sizə də 5-3 qəpik verir, tülkü roluna girib aksiyaya çıxanların aksiyasını dağıtmaq, ya təxribat törətmək, fərqli plakatlarla çıxıb ortalığa Azərbaycan xalqının azadlığını ləkələmək istəyirsiniz. Baxın, Qənrə sizin varlığınızı, dövlətinizin yeyib dağıdır. 640 nefer canlı yayınımızı izleyir. Sizden artık derecede hayşedirem. edirəm. 600 kırkınızda canlı yayımımızı paylaşın. Şimdi gelen canlı yayınımızda Azerbaycan halkına e, biz Genre Paşayeva'nın kardeşinin ve başka mülklerinin Habeb Müntezir paylaşıp onu da ben e, canlı yayın üzerinden size söyleyeceğim. Biz imkan verməyəcəyik ki Azərbaycan xalqının varını, dövlətini şərəfsizcəsinə yeyib dağıtsınlar. 700 nəfər canlı yayımımızı izləyir. Sizdən artıq dərəcədə xahiş edirəm 700-ünüz də bu canlı yayımı paylaşın. Vallahi billahi Azərbaycan xalqının varını, dövlətini kimlərin taladığını, necə taladığını bilərək susursa bu xalq. Mən mənim tə bu xalqa başqa sözüm yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu gün neftin qiyməti 30 avroya düşüb, 30 dollara düşüb, 20 dollara düşəcək, 22 dollara düşəcək. Qiymətlər qalxır durmadan. İlham Əliyevin, Mehriban Əliyevin və bu xəyanətkar, xain sülalənin dağıdılmasının, darmadağın edilməsinin, devrilməsinin vaxtıdır. Biz Nə qədər bunu gözləyə biləcəyik? İlham Əliyev istədiyi kimi ölkədə saxtakarlıqla məşğuldur. Saxtakarlığ etdi. Parlament seçkiləri 100% saxtalaşdırılıb və bəzi satqınlar hələ də deyirlər ki, biz parlamentə getməliyik, getsinlər cəhənnəmə gora getsinlər. İlham Əliyev saxtakar parlament seçkilərinin şərəfsizcəsinə saxtalaşdırılmasında sənin və xanımın Mərhəban Əliyevanın əli var. Bu seçkiləri sən nəticələrini ümumiyyətlə o seçkilər elə bir heç olmayıb, nəticələrini də ləğv edəcəksən, yenidən seçkilər təyin edəcəksən. Heç bunun da mənası yoxdur. Sən artıq istifa verməlisən. Çünki saxtakarsan. Bu ölkəmizə, vətənimizə qarşı şərəfsizlikdir. Qızlarımızın küçədə etdiyi, e, e, etdiyi o mitinqlərdəki e, plakatlara e, aid söz deyən insanlar bilsinlər ki, Ən böyük şərəfsizlik, ən böyük Azərbaycan xalqına qarşı namussuzluq edən, bu seçkiləri saxta saxtalaşdıranlardılar. Seçkilər saxtalaşdırılırsa anamıza, bacımıza söyülür. Bütün o seçkiləri saxtalaşdıranlar özünü satır, cinsiyyətini satır və onlar evə apardığı punla övlad uşaq yedizdirirlərsə, cinsiyyətini, ailəsini ə, satan qadınlar çiçilər, ailələr və bunun başında İlham Əliyev və Mərhəban Əliyeva durur. Bunlar bilməlidilər ki, bax budur əsl söyüş, əsl tərbiyəsizlik, əsl xainlik, əsl pozğunluq. Seçkiləri insanların haqqını yemək ən böyük pozğunluqdur. Hər kəsin anasına, bacısına söyməkdir. Yoxsa əlinə bir insan plakat alıb özünə cavabdeh olaraq o plakatı tutursa, o plakat həmin şəxsin özünə aiddir. O mecbur değil ki herkes o plakatı tutsun ya neyse desin. Bu azatlık sözünün ya var ya yoktur. Bunu fırlamağla değil. Azerbaycan'da bizim azatlığımızı elimizden alan bu sülaledir. Seçkilerimizi sahtalaştırırlarsa kadın hakları da pozulur, kişi hakları da pozulur, esker hakları da pozulur, hekim hakları da, müellim hakları da. Herkesin hakkı pozulur. Deputat seçkileri... Parlament seçkiləri ləğv olunmalıdır. Sən raddolub getməlisən İlham Əliyev, gördünmü? İqtisadiyyat sıfıra yenecək. Çünki sən heç nə etməmisən Azərbaycan xalqı üçün. Mənnə bu qədər 680 nəfər baxır. Xahiş edirəm 680iniz də canlı yayımımızı paylaşmağı unutmayın. Təşəkkür edirəm Həbib Müntəzirə. Ə, bu araşdırma üçün davamı gələcək. Hələ İlham Əliyevin, Heydər Əliyevin dəstəkçisi, xəyanətkar, satqın, ə, ə, məmurlar, deputatlar, müəllimlər, şərəfsizlər, ləyaqətsizlər, vətənin pulunu talan edən namussuzlar hamısı ortaya çıxacaqlar. Mənnə bu qədər namus, vətənin pulunu yeyən namusumuza bizim küfr edir, söyüş söyr. Bax budur əsas. Kim ki Vətənimizin malını, mülkünü talan edirsə, haram yeyirsə, dövlət məmuru dursa, o bizim hamımıza arabaçı söyüş edir. Bunu qəbul edin və hünərini çatırsa, cəsarətini çatırsa, həmin o malımızı, mülkümüzü yeyib talan edən, başda İlham Əliyev, Mehriban Əliyeva durmaqla onların cavabını verin. Elə həmin bu Facebook-da yaxşılara axışaraq Teşekkür ederim izlediğiniz için. Habib Müntezir'e de teşekkür ederim. Ve paylaşanlara da teşekkür ederim. 580 nefer bakır. 580'inizde canlı yayınımızı paylaşın. Ve şerlerinizi altında yazın. Kenre Paşayeva kimi satkın, hayanetkar, yaltak. E, ne bileyim şerefini 5-3 manata satmış kadının cevabını da verin. Yazın altta. Sözünüzü de deyin. Teşekkür ederim izlediğiniz için. Çok sağ olun.